Salam Alda. Elzar, Qarabağ zəfəri Avropada necə qeyd olunur? Bəli, Avropada böyük coşku ilə qeyd olunur Alida. Qarabağ zəfəri artıq bir neçə gündür ki, silsilə tədbirlər başlayıb. Yəqin ki, bu bağlantıdan sonra efirə gedəcək sujetlərdə də görəcəksiniz. Polşada artıq belə bir tədbir, geniş, böyük tədbir keçirilib. Strasburqda artıq zəfər günümüz və bayraq günü, milli bayraq günümüz qeyd olunub və bu tədbirlər davam edir. Biz hazırda Madriddəyik. Qeyd edim ki, İspaniyada da həm zəfər günümüz, həm də dövlət bayrağı günü silsilə tədbirlərlə qeyd olunur. Dünən Barselonada böyük bir tədbir keçirildi. Biz onu işıqlandırdıq. Yəqin ki, bağlantıdan sonra o reportajı da tamaşaçılarımız baxa biləcək. Bir neçə saatdan sonra isə Madriddə Azərbaycanın İspaniyadakı səfirliyinin təşkilatçılığı ilə böyük bir rəsmi tədbir başlayacaq. Qeyd edim ki, 150-dən artıq qonağın iştirakı gözlənilir bu tədbirdə. Madridin mərkəzində və əsas məkanlarından biri olan Intercontinental Oteldə keçiriləcək bu tədbirdə. Həm Azərbaycan diasporunun nümayəndələri, həm digər ölkələrdən qonaqlar iştirak edəcək. O cümlədən İspaniya parlamentinin üzvləri, İspaniya dövlət rəsmilərinin bu tədbirdə iştirakı gözlənilir və eyni zamanda Azərbaycan Milli Məclisini təmsil edən iki millət vəkili Səməd Seyidov və Sevil Mikayılova da bu tədbirdə, bayram tədbirində iştirak edəcəklər. Biraz bundan əvvəl ölkəmizin İspaniyadakı fövqəladə və səlahiyyətli səfiri Ramiz Həsənovla söhbət etmək imkanımız oldu və səfir bildirdi ki, çıxışı zamanı bayraq günü ilə bağlı məlumat verəcək Azərbaycanın dövlət simvolu olan bayrağımızın tarixi ilə bağlı tədbir iştirakçılarına məlumat verməyə hazırlaşır çıxışı zamanı. Eyni zamanda 44 günlük savaşdan sonra regionda yaranmış yeni reallıqlarla bağlı İspaniya ictimaiyyətinə, o cümlədən bu ölkədə yaşayan icma nümayəndələrinə ətraflı məlumat verməyə hazırlaşır. Bununla da tədbirlər yekunlaşmır halidə. Qeyd edim ki, qarşıdakı günlərdə də Avropanın müxtəlif şəhərlərində tədbirlər keçiriləcək. Məsələn, sabah Viyanada böyük bir Zəfər bayramının keçirilməsi gözlənilir. Onu da çalışıb, əgər çatdırsaq, təbii ki, işıqlandıracaq. Bundan başqa, Cenevrədə BMT daimi nümayəndəliyinin yerləşdiyi Cenevrədə də böyük bir tədbirin keçirilməsi planlaşdırılır. Orada da Azərbaycan televiziyası olaraq iştirak edəcək və bu tədbirlər qarşıdakı günlərdə davam edəcək halidə. Təşəkkür edirik, Elzar, ətraflı məlumata görə.